Bakıda xüsusi qayğıya ehtiyacı olan uşaqların dövlət reabilitasiya müəssisəsi istifadə verilib. Bu müəssisədə uşaqlar üçün müasir tələblər səviyyəsində nümunəvi yaşayış və reabilitasiya şəraiti yaradılıb. Saray qəsəbəsindəki iki saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisəsində 12 reabilitasiya otağı fəaliyyət göstərir və onlarda müasir dövrdə prioritet olan yeni reabilitasiya metodları, aktiv terapiya, oyun, ünsiyyət, musiqi, rəqs və digər terapiya növləri və hər bir uşaqla fərdi inkişaf planı əsasında işlər aparılır. Müəssisəyə Heydər Əliyev fondunun hədiyələri təqdim edildi.